Hər vaxtınız xeyir olsun, olar olmazın daimi tamaşaçıları. Bugün də bu qədər olmaz deyəcəyiniz bir məqamlara aydınlıq gətirəcəyik. Təbii ki, anonslardan bəllidir nədən danışacağıq. Ekranlara yaxın əyləşin. Şamo var yanımda, Saatlı rayonundan gəlib. Deyir ki, bilsəydim ki, başıma bu oyun gələcək, heç bacımı oğlana ərə verməzdim. Deyil mi? Əlbəttə istəməzdim belə bir hadisəyə rast gələm. Amma kənd cəmaatı? Kənd cəmaatının yanında belə üzü qara qalanda belə çıxmasın. Deyəcək, bax, mən indi, Şamo, bax, indi saxla mikrofonu zəhmət olmasa, mən adları oxuyum. Yusif Nərmanov, indi deyəcəm bu adlar kimdir təbii ki, Rəvan Qəhrəmanov, daha sonra Elvin Əbilov, hələ bunlar 10%-dir. Elvin Əbilov, daha sonra Elçin Zərbəliyev və Faiq Əbilov. Bunlar da deyirsən, qohumdular da dedik. Hələ bunlar bir neçə nümunədir. Nədir? Baxın. Yəni biz dələduzluq gördük, amma bu qədərini görməmişdik. Həqiqətən də bu da yeni bir dələduzluğun növüdür deyərdim. Doğrudan da belədir. Əvvəllər görürdük, səni işə düzəldəcəm, səni bu işlə təmin edəcəm, qiyməti budur, ödə, ödəyirdik, batırdı pul. Yəni elə əvvəldən bilirdik ki, alınmadı. Amma indi görün, hansı taktikanı rus demişkən seçiblər. Sənə işləmirsənsə, sənə kömək eləyəcəm, ayda 150-200 manat maaş alacaqsan. Belə deyib hər kəsə, bütün kəndə deyib, tək zərər çəkən təbii ki, Şamo deyil. Və gedir həmin adamın adına kartlar açır. Bax, belə onlayn sifariş verir, bəlkə də çoxları özü gedir bankdan da götürür də bu onlayn müraciət ondan da. Yox, belə tək şəxsiyyət vəsiqələrini yollayırdım müəllimə. Arasında da pulun da, nə deymişdi o pulu. Harcısa 10 gün ərzində, 15 gün ərzində 50 dənə, 100 dənə, 200 dənə kart yollayırdı. Sən də başlayırdın kətdə paylamağa bu. Mən də başlayırdım və elə hər kəsin nömrələr var idi. Zəng edirdim ki, kartın gəldi, onları söhünə-söhünə gəlirdi. Harcısa 6 ay cəmaat aldı, axırıncı 220 dənə karta heç birinə bir köpü pul düşmədi. 6 ay bizi süründürdü. Gəl danışacaq. Deməli, bu kartları ki, sifariş verdi və təqdim edir, məsələn, Şamo'ya ki, Şamo, buyur, bu da sənin kartın. Hər ay dövlət tərəfindən, yəni oturduğun yerdə 150-200 manat maaş alacaqsan, onun dəvəzinə 3000, təbii ki, rüşvət alırmı, dələduzluq edir, nə edirsə, alır həmin adamdan. Və bir ay, birinci, ikinci ay elələri olub ki, həmin adamları özü, xüsusi aparatlarla, ödəniş edir və adam da baxır ki, kartıma əməlli başda 200 manat pul oturub. Manuaf bəy, sağ olsun, nə valla Allah balalarını saxlasın deyirlər. Nə yaxşı oldu, bizə bax belə bir pulsuz xidmət göstərib, indi ən azından oturduğumuz yerdə pul qazanırıq. Amma deyirsən, saydığının sayı, gör, fələk nə sayır. Sən deməli, o pulları Manuaf bəy özü göndərirmiş həmin ay. Deyib, elə bir halallıq olsun da, dırnaq arası halallıq istəyib yəqin ki, həmin adamlardan. Kətdə neçə adam aldadıb? Kətdə çox adam aldadıb, haricə mindən yuxarı rayonda. Sənin nəyindir? Mənim bacımın yoldaşıdır. Məmmədov Manuaf Paşa oğlu. Bacın haradadır indi? Bir dəqiqə Ümid qəsəbəsində qayıntısı gildə qalır. Ərin axtarmıdır, haradadır? Ərin nə vaxt soruşuruq, haradadır bu Manuaf, nə xəbər var, deyirlər ki, Urdaxandadır, nə bilim, gizli məhkəmə keçirilib, nə bilim, bir aydan sonra bıraxacaqlar, 5 gündən sonra bıraxacaqlar, deyir, yaxşı, bu tutuldu, getdi lap çəhərə, mən bu saatlı cəmaatın yanında, mən neyiniyim? Kişi kimi etiraf elə, o puldan sənə nə qədər çatıb? Mənə 2-3 dənə kart düzəltdi, hər kartdan, deməli, 2 dənə kartdan alırdım, hərəsindən 200 manat. Bir dənə kartdan alırdım 132 manat. Sən eləyirdin də məsələn, deyirdin ki, Nicat, gəl cinə belə bir yeznəm var, sənə kömək eləyəcək. Bax, o Nicatın verdiyi o 3000-dən sənə nə qədər çatır? Onun verdiyi pulu nə verirdisə, hamısını yollayırdım Manafa. Dəqiq 100%. Prosta Manaf mənə demirəm, 3 dənə kart vermişdi. Hörmət eləmişdi. Havaya vermişdi, yəni onlara pul almamışdı, sən də buranı işçisən. Sən dövlətdən pulsuz belə deyək də, yəni saxtakarlıq edərək pul qazanacaq. Soxtakarlıq deyəndə mənə... Yox, bir yoldaşımdır, sizə bağışlayın, onun adına. Biri mənə adıma, bir dənə sosial müavinət qardı, 132 ma. Bir uşaq olduğuna görə sosial müavinət, görə idarə tərəfindən bu pul verilir. Sosial müavinət. Amma o birisilər iş qardı idi. Kənd cəmaatı bir gün ayrıldı ki, sənin yeznən belə bir dələduzluq eləyib. Ortada da sən varsan. İndi necədir kənddə münasibət cəmaatın? Bir də ayıldı, axırınca o 220 nəfər kart gəldi, məsələn, ayın axırı pul düşəcəkdi, ora düşmədi. 220 nəfər ayrı-ayrı adamlardır hamısı. Hamısı rayondur, Saatlı rayona. Saatlı rayonun problemi, hər kətdən gələn də var, rayonun özündən verən də var idi. Yəni, 220 nəfər kart gəldi. Məllimə zəng edəm, Manaf, bu kartlara niyə pul düşməyir? Deyir də, ayın 10-u 100% düşəcək. Mən də cəmaata deyirdim ki, ayın 10-una qalıb, ayın 10-u pul düşəcək.
Hemen vaxt gelip çatanda bir neçə gün müəllim telefonu açmayırdı manav. Sonra bir hafta sonra açırdı, deyirdi ayın axırı 100%. Ben de vatandaşlara deyim ki, tələsməyin ayın axırını inşallah müəllim deyib ki, pullar düşürür. Yine ayın axırı gəlib məqam yetişəndə pul düşmüyordu. 2 gün, 3 gün zəng eləyirdim manav ne oldu, ne oldu? Deyirdi ayın 10'u düşəcək. Elə elə 4 ay, 5 ay belə fırlatdı. Noyabr ayın 22-sindən də deyiblər, manav yoxdur ortalıqda. Evə də zəng eləyirəm, bacıma da zəng eləyirəm, deyir yoxdur manav. Manafın 51 yaşı. Hələ də müəllim deyərək içindən müraciət edirsən, çox maraqlıdır. Müəllim deyim, müəllim elə yandırıb bizi. Həbsxanalarda bizə baxırlar, yeri gəlmişkən, təşəkkür edirəm. Həqiqətən də məktublar da alıram həbsxanalardan, istər Şəkidən, Şirvandan da aldım bu yaxınlardan, Bakıdan da hər kəsi salamlayırıq. Onlar da bizim vətəndaşlarımızdır, amma bəlkə də Manaf da izləyir ha. Manaf da izləyirsə, mən Manafa üzüm tutub deyirəm. Manaf, məni o boyda saatdır ayının içində xəcalətli qoydun. Niyə adamı bu vəziyyətə gətirib çatdırırsan? Bu 36 ildir mən yığdığım hörməti, izzəti sən mənim əlimdən aldın. Haqqını halal edirsən mənə? Nə haqqı? Mənim haqqım yox. Millətin haqqı var. Millətin balasını boğazına Allah haqqı 1000 manat pul verən adam üstündən 1000 manatda faiz verib cəmaatdan. Faizə götürüb verib ki, 2 ay 3 ay alıb qaytaracam da. 1000 manatı üstünə faiz verib. Çox adamlar eləncədir. Bankdan faizə pul götürüb veriblər ki, hər ay 200 manat alacağım, 100'ün banki ödəyirəm, 100'ün qoyaram cimmə. Həmən o bankda gəlib cəmaatın evinə oturub. Evində oturub ki, pulu ver. Bacın amma deyirsən hələ ki, ərinin tərəfindən. Hələ ki, qaynısı sikirdə qalır. Nə bilim, manav ara bir deyib ki, ya çıxıb pulları verəcək, nə qaracaq. Qaytara biləcək mi? İmkanı var mı? Heç, nə bilim, belə bir imkanı yoxdur axı onu qaytarmağa. Mən 6 ay bundan qabaq mən getdim onlara, arzə 8 ay bundan qabaq. Dedim müəllim pul nə tər olacaq? Mən sənə 210 min pul vermişəm bax. Deyir sabah gedər bankə, sənə 10 min pul götürüb verəcəm. Dedim müəllim bu nə deməkdir? Sən 10 min pul götürdün, verdin mə. Mən 10 mini kimə verəcəm? 200 minə qarşı mən 10 minə kimə paylaya bilərəm? İlin içində o 10 min də getdi əldən. Heç o da yanandan deyir. Şübhələnmədin həmin anda ki, bu mənə niyə 10 mini təklif eləyir? Həmin günü gəldim o cəmaata dedim ki, saatlarını 4 nəfər, 5 nəfər yığmışdıq. Dedim qardaş, daş düşdü başımıza. Bankdan pul götürüb vermək nədir? Bu bəs deyirdi dünənə kimi bu dövlət tərəfindən köçürür. Bunun bütün orqanların xəbəri var. Belə adamlarım var. Mən nazirlik belə təpiklə açıb girirəm içəri. Mənim orada elə hörmətlərim var. Aparım mən deyir bu məsələn 1000 manatın 600 manatını ora verirəm 400 manatı mənə qalır. Mən nazirliklə işləyirəm. Bu dövlət səviyyəsində olan şeydir. Bu nə oldu bu dövlət səviyyəsində isə sən cəmaatı 1 ay, 2 ay, 3 ay Allah don. Beblə pulu yığ. Çox çıx get, hara getdin? Polisə müraciət elədiniz mi Saatlıda? Bəli, Saatlı rayon polisinə getdik, müraciət elədik. Bizdən şikayət oldu, 4 nəfər, 5 nəfər saxladılar. Məni də hətta. 4-5 nəfər o bilirlər kimdə, əmi oğlanlar? Bir moğlu var onun içində, hə, əmi moğlu var, hə, oradadılar. Deyib sənə də hörmət. İndi nə qədər etiraf eləməsə də, ən azından elə o pulu alanda bunlara bir qonaqlıq verib, bunları aparıb gəzdirib, indi bilmirəm etiraf eləyər eləməz. Ola bilməz ki, o cür pulda 210 min apar ver, sən oradan heç olmasa bir 2 min də olsa götürməyəsən. 210 minin hamısı bir dəfəyə getməyib də. 5 min bir dəfə, 10 min bir dəfə, 15 min dəfə. Qonalığa da olsa verib, hə. Nə bilim, kabab, sunu sunu doldururdu. Demə, ayağının altında yağ yaxırdı, tez-tez gəlir. 4 nəfər polis bir gün saxladı, sabahsı gün manav özü gəldi, zəng elətdirdi, bizi bıraxdırdı. Sabahsı günlə hətta özü də gəldi, gəldi, girdi polislər arasına, rəisin zəlinəndə danışdı, nə çıxdı, getdi. Sonra bizim işimizi verilər Yasamal rayonuna. Çünki bu işin, saatlan verilər Yasamal rayonuna, bu hadisə Yasamal rayonuna, Şüşə kafesi oradan yerləşirdi axı. Orada da bir iki dəfə mənlə şikayətçilər oldu, gəldi orada izahatçılar verdi, həmən şikayətçilərin pulunu manav qaytardı, 2 nəfərin pulunu qaytardı. Ondan da sonra gəldi Yasamal rayonuna ki, bu işlə maraqlanaq görə nə yerdədir. Dedilər iş yeri bandit elə də, banditimlə. Sonra orada da gedib zahat vermişik. Elə adamlar var faizə pul götürüb, elə adamlar var malını, inəyini yəqin ki satıb. Bunlar da kənd yerində baş verən bir hallardır. İndi həmin adamlar da yəqin ki rayonda gəlib sizinlə görüşür, haqqını tələb eləyir. Çünki, baxın, pulu mən manafa verməmişəm, sənə vermişəm. Deməli, səndən tələb eləməliyəm. Haqlı şikayətdir. Bilmirəm nə qaram cəmaatla. Gündəlik 50 adam, 100 adam məndən pul istəyir. Tezdən sabah 8 açılandan sabah düz saat 12-yə kimi pul istəyirlər. Adamın özü bilmirəm, çıxış yolu axtarırsan. Cəmaat nə var? Cəmaat haqqını tələb eləyir, pulunu istəyir. Mən də manafa bir dənə, manafdan pulumu istəyirəm ki, manaf, mənim sənə verdiyim pulları ayın tarixi ilə yazmışam. Hamısı dəftərdə var. Sənə verdiyim pulları
Köhnə obri kartlara pul vermisən, onları çıx, yerdə qalan mənim pulumu ver, mən də aparım cəmaatın haqqını verim, pulumu verim. Cəmaat da mən də sabah rayon üstünə çıxanda da deməsinlər, daha bu da maşinlikdə. Cəmaat da qınam verirəm, biri bankdan götürüb, Allah haqqı adam var, yayın günü, günü 10 manata gedib pamuğu yığıb, əllər qabar olub, bir evdən 200 nəfər gedib, 10 günə yığıb tarazıb o pulu veriblər, gətir verən zamanaf görsün, yesin içsin. Manafın kərayəti necədir ev eşi? Manafın valla onun adında hesab yoxdur, hamısını keçirdi, nə bilim, qardaşının adına, onun adına, maşını da var idi, o da keçirdi başqasının adına. Sonra o bizlə qovum olanda bizə də birincindən aldatmışdı, mənim evim var, bir otaqlı evim var. Demə, akazvasiya yalan deyirmiş, özü kirayədə qalırmış. Sonra gəldi Lök vatanda, Qobu qəsəbəsində nab boydana yer alıb, hasarlayıb, çəkib nə hündüründə. Hündürü bəlkə 5 metrə, 10 metrədə hündürü. Sizin pullarla? Bəli, bizim pullarla. Vam, bizlə qohum olanda bir köpük bulur, kirayədə qalırdı, kirayəsini verə bilmirdi. 3 faz da özünə işıq gətirdirib, hardasa 2 kilometr, 3 kilometr uzaqlığında. Sadəcə bir qohumluğumuzdan süni istifadə elə də, inanlıq biz ona. Ona görə biz aldatdı. Məni başqa heç kim adam aldatan bəcək, yəni mən Allah'ın şu ağlım başımda. Furusa bu nə tər qohumluğundan istifadə elədi Allah'tı, mən yine de dərk eləyə bilmirəm. Bizdə inam çoxdur, mən ona ant da içirim, deyirim sənə ant verirəm, tək olan Allaha. Bu işdə qaranlıq bir məsələ varsa, əgər problem olacaqsa, mən Sanatlı rayonu cəmaatın üzünə çıxanmayacağım. Deyirdi, nə danışırsam. Bu dövlət qaydasıdır, dövlət şeydir, üsürürdü. Bu mənə... Bu deyirdi, nazirlikdə adamım var, nazirlikdə, hə. Özdəki sənədlər yığıb apardı nazirliyə deyir, təhvil verirəm. Öz işi yox. Məndə səs yazıları var bu. Bütün orqanların adından danışıb. İnstagramdan Amil Xəlildir, rəsmi hesabım da aktivdir. İzləməklə bərabər yazmağı da unutmayın. Məmmədov Manafdan Paşaoğluna əziyyət çəkənlər varsa bizimlə əlaqə saxlasınlar. O adam düşünə bilər ki, əşi bu birindən 2000 almışam, birindən 2500 almışam. Bu xırda talamadır, böyük bir talama deyil. Xeyr, elə bunlar üst-üstə gələndə böyük bir talama sayılır. Və bu insanları nə maraqlandırır? Əgər o həbs edilibsə, niyə zərər çəkən insanlar orada iştirak eləməyib? Deməli, həbs edilməyib. Edilibsə, burada bir borçluq var. Edilibsə, bu adamlara məlumat verilməlidir polis və digər aidiyyəti qurumlar tərəfindən ki, qardaş, sənin axtardığın adam həbsdədir, sən git mülki iddiası kimi tanın, onu ver məhkəmliyə. Niyə gizlədilməlidir? Bax, bu insanların şikayəti odur. Məncə, kömək eləməyin əsl vaxtıdır. Söhbət saatlıdan gedir və elə başlığa da çıxartmışıq. İnanırıq ki, saatlı hüquq mühafizə orqanları, o cümlədən Daxili İşlər Nazirliyi, Baş Prokuror da hətta bu işi araşdırmalıdır. Məktub da yazarıq, siz də yazarsınız ki, yəni bu insanlara kömək eləmək lazımdır. Gec olsun, güc olsun, yaxşı. Amma həqiqətən Manaf həbs edilibmi? Mən hal-hazırda cəmaatın üzünə baxan verəm. Yəni, biri gəlir, hərəb deyir, hissi başda ağıl olmayır. Sabah gəldi, hə, cavan ailəm, mən də bir ailə başlayacağım. Gəldi biri bıçaqdan hissənə yurtdu, hə, onunla da çıxdın, getdin. Və mənim yerdə qalan ailəm var, uşağım var, mən nağarmalıyam, mən üzüm tübü orqanlardan xahiş edirəm. Mən bu işdə köməkli eləsinlər, mən bu bəladan qutarsınlar. Düzdür, hamının səhvi ola bilər, ola bilər mən də səhv eləyib, nəsə düşmüşəm bəlaya. Amma mən inanmazdım ki, Manaf belə vəziyyətə sala bizi. Bax belə, gəl dərdini danışda da şamı olacaq və inanırıq ki, ora kimi, o vaxta kimi saatlı hüquq mühafizə orqanları, kütləvi informasiya vasitələrindən də səsləndi sizə. Xahiş edirik, bunları dinləyin, tamam saxlamısınız, haqlısınız, heç bir qanun pozuntusu yoxdur. Çünki mən pulu vermişəm Şamoya, Şamodan tələb eləməliyəm. Amma bu adamın da şikayətçi olduğu adam var. Sizin həmyerlinizdir. Sizin, belə deyək, sakininizdir, ona əl tutmağın vaxtıdır. Və bəzən də yenə də deyirəm, xırda talama adı altında bəzi müstəntiqlər bilirik nə işlər görürlər, amma bu insanlar axır əvvəl bir yerə yığılacaq. Sonra da bax, bu cür olur, rayonda cəmaat toplu formada yığışırlar, başlayırlar başqa addım atmağa. Elə nə qədər ki, bax, mənə nə qədər zəng gəldi həmin rayondan Şamo gələndə ki, bax, biz də gəlirik, biz də gəlirik, nə qədər zəng. Biz sadəcə bir nəfəri çıxartdıq, 50-dən çoxdur, hələ bizim qeydiyyatımızda. Mən əminəm ki, hörmətli polislər, saatlının polisləri sizdə daha çoxdur. Məncə, iş görməyin vaxtıdır. İnstagramdan Amil Xəlil rəsmi hesabım da aktivdir. Yazmaqla bərabər izləməyi də unutmayın. Bugün bununla da marifləndik ki, bunu da edərlər. İnsanlar nə desən edər, nə desən edər. Bax, bunu bugün əmin olduq. Deməli, valla 8 aydır
Siz de bağışlayın. Gələn ay mən ata olacağım. Mən hələ onun sevincini yaşayamamışam. Allah haqqı fikrimi o qədər bu şeylərə qarşı, bu işlərə də. Gələn ay Allah Taala nə evlad qismət eləyib. Özü də qurbanım Allah, bir yox iki evlad qismət eləyib. Gələn ay olacaq. Amma mən onu həkimə aparmağa mənim bir dəqiqə imkanım yoxdur. And olsun Allaha. Mən 3 ay hər ay həkimə aparmalıyam. 3 ay 4 ay mən həkimə aparamıyorum. Nədir manafın ucubatından? Mən öz düzəməli mağazam vardı, dükkanım vardı. Ayda mənim ən aşağısı 1000 manat gəlirim var idi. Oy da götürdü aldılar, cəmaata borca verdim. 20.000 manatlıq içində mal var idi, hamısını cəmaat apardı. O gəldi balamacın ölümə 100 manatlıq ver, bu gəldi 100 manat ver. Axırın çək 10 gün bundan qabaq təhvil verdim mağazanda, çıxdı getdi. Mən bir dəqiqə qalmışam quru yurtda, məyə çörək Allah haqqı dünən qardaşım saat deyə toya gəlib, mənim evimin aynı onun qardaşım alıb. Mən hələ bu vaxta kimi mənə qardaşım heç kim mənim evimin aynı onu almamışdı. Mən 12 yaşımdan işləyirəm. 12 yaşından mən dədəmdən belə bir manat almamışam ki, dədəməyə bir manat verir, özümə şalvar alıb. 12 yaşımdan mən özümü dolandırmışam. Amma belə fırıllaqca, şərəfsiz gəldi bizi bu vəziyyətə saldı. O insanlar da məhz belə insanlardan istifadə edir, bu da bir mənalıdır. Çünki o bilir ki, bu saf insandır, aldatmağa nə var? Salamat qaldım. Thank you.